Sazaqlı yanvar günündə yenə Xit FM-i reklam eləyirəm. Niyə reklam eləyirəm? Çünki Xit FM özü reklam vermir. Mazqimizə işləmir. Çox az verir, nadir hallarda verir. Bilirsiniz ki, hətta yalan da təkrarlananda doğru olur da. O birisi kanallar dəfələrlə Avtova reklamı, Babasil reklamı, Fırat boru, nə bilim nə nə. Özün özünə düşün gör nə qədər beynində lazımsız məlumat var. Çünki milyon dəfə təkrarlayıb beyninə doldurublar o məlumatı. Reklam sözünün özünün mənası qışqırmaq deməkdir, car çəkmək və o birisi radiostansiyalar o qədər qışqırıb beynimizə Babasil Şamı, Fırat boru, nə bilim Sumqayıt Avtovaları doldurublar ki, ona görə də mən elektron musiqi versə, nə versə, daim Xit FM-ə qulaq asıram.